Azərbaycanda qohumluq əlaqələrinə daim böyük önəm verilib. Bu bizim milli xüsusiyyətlərimizdən biri, bizi fərqləndirən, bizi biz edən cəhətlərimizdəndir. Bizim üçün yalnız ana, ata, bacı, qardaş yox, həm də əmi, dayı, xala, bibi, əmi uşaqları, xala oğulları və s. qohumlar da yaxın, əziz sayılır. Lakin pandemiya dövrünün özü ilə gətirdiyi məhrumiyyətlər qohumluq münasibətlərindən də təsirsiz ötüşməyib. Bəs görəsən, bugün qohumlar arasında əvvəlki mehribanlıq, əvvəlki ünsiyyət varmı? Axı, hər şey yalnız gediş-gəlişdən asılı deyil. Qohumlarla münasibət soyub, yoxsa daha da sıxlaşıb? Münasibətimiz əvvəlki kimidir də, yəni, yenə də görüşürük yəni, bu formada. İndi qadağalar olanda o başqa məsələ, indi yumşalma var, yəni, yenə görüşürük də belə. Bax, indi bacım gilə gedirəm. Yəni, yaxşıdır qadanalım. İstəyərdim ki, qoy həmişə əvvəlki vəziyyətə qayıtsın insanlar, həmişə toy olsun. Nə bilim, nətər demək, Allah bu virusu da üstümüzdən götürsün, Azərbaycan xalqına həmişə əmin-amanlıq olsun. Pandemiya dövrü iqtisadi, səhiyyə kimi sahələrə təsir etməklə yanaşı sosial baxımdan da bərabərində bəzi dəyişikliklər yeni yaşam qaydaları gətirdi. Artıq aylardır ki, insanlar özəl günlərini, bayramlarını əvvəlki kimi təmtəraqla qeyd eləyə bilmirlər. Yeni sosial davranış qaydaları qohumlar arası münasibətlərə də öz təsirini göstərib. Daha əvvəllər insanlar ad günü, toy, nişan bu kimi tədbirləri daha çox insanların əhatəsində qeyd edirdilərsə, karantin dövründə ilk növbədə onların yəni keçirilməsinə qadağa qoyuldu. Daha sonra isə insanlar karantinin uzadıldığını nəzərə aldılar və bununla bağlı daha kiçik, daha bir dar mənada özlərinin az insanların yəni olduğu bir mühitdə onu keçirməyə başladılar. Belə olan halda insanların əksər vəziyyətdə digər yaxın qohumlar insanlardan inciməyə başladılar. Bir müddət keçdikdən sonra isə karantinlə bağlı qaydaları xatırladıqdan sonra bir-birlərinə qarşı yumşaldılan hisslər başladı. Bəli, indi artıq hamı başa düşür ki, get-gəlin kəsilməsi soyuqluq deyil, əksinə canıyananlıqdır. Dünyanın bəlasına çevrilən koronavirusun yayılmaması üçün əməl edilməsi tələb olunan şərtlərdən biri də sosial məsafənin gözlənilməsi, daha az insanla ünsiyyətdir. Qohumlarımızla nə qədər az görüşsək, onları bir o qədər çox qorumuş olarıq. Psixoloqlar hər kəsi pozitiv olmağa çağırırlar. Bir müddət keçdikdən sonra pandemiyanın yəni öz ömrü sona yetəcək və ondan sonra biz daha geniş məclislərdə, salonlarda öz tədbirlərimizi, evimizin, ailəmizin şənliklə bağlı olan tədbirlərini keçirmək üçün digər insanların əhatəsində olmağa özümüzə icazə vermiş olacaq. Ətrafımızda nə qədər insanın olmasından asılı olmayaraq günümüzün xoş keçməyi bizə, ətrafımıza və dostlarımıza lazımdır. Hər nə olursa olsun, üzümüz gülsün. Hamımız üçün çətin olan bu dövrün ən qısa zamanda arxada qoyulması üçün hər birimiz çalışmalı, həmrəy olmalıyıq. Bunun üçünsə əməl edilməsi heç də çətin olmayan qaydalara, pandemiya ilə mübarizə üçün qoyulan tələblərə hamılıqla riayət etsək kifayətdir. Fidan Muradlı, Ramil İmranoğlu, Gəncə.